Salam hörmətli izləyicilər, mən eşitmə cihazları üzrə mütəxəssis Samir Bağırlı. Bugün də çox vacib bir mövzu haqqında danışmaq istəyirəm. Nə qədər acı reallıq olsa da, bu həqiqətdir. Aparılan elmi araşdırmalar nəticəsində bilinən bir problemdir. Şəkər xəstəliyinin, şəkərli diabetin eşitmə zəifliyinə gətirib çıxartması haqqında danışacağıq. Şəkərli diabet pasientlərin, xəstələrin nələrə diqqət etməsi, nələr etməlidirlər ki, daim stabil saxlasınlar, bu proses daha da ağırlaşmasın, bunlar haqqında danışacağıq. Deməli, çoxlarımız elə bilir ki, şəkərli diabet çox vaxtı böyrəyə və yaxud ən çox da bizim yaxınlarımızdan da eşitdiyi qədərindən gözə təsir eləyir. Amma bir o qədər də qulağa təsir eləyir. Çünki insan orqanizmində yerləşən o damarlar var ki, sinirlər var ki, birbaşa şəkərli diabet ora təsir eləyir. Eşitməmizə necə təsir eləyir? Deməli, qulağımızda daxili qulaqda yerləşən eşitmə sinirləri var ki, birbaşa o sinirlərin də zəifləməsinə necə zəiflədir? Daxili qulaq yaxşı qidalanmır, sinirlər yaxşı qidalanmır. Bundan sonra da eşitmə zəifliyi yaranır. Ən qorxulusu nədir? Bu zəiflik səssiz gedir. Yəni birdən yox, anidən yox, yavaş-yavaş, illər ərzində yavaş-yavaş zəifləyə artıq kəskin şəkildə hiss elətdirməyə başlayır ki, insan başlayıb səsləri təkrarlatmağa, gələn səslərin ayırd edə bilməməsinə və televizora və yaxud qulaq asdığı hər hansı bir şey yüksək səslə qulaq asmağa. Bax, burada şəkərli diabet pasientlərinin, xəstələrinin diqqət ediləsi məqamlar nələrdir? Əgər şəkərli diabet xəstəsisinizsə, mütləq şəkildə ilk öncə eşitmə müayinəsindən keçməlisiniz. Eşitmə müayinəsindən sonra aşkar olunursa ki, sizdə eşitmə zəifliyi var. Bu, şəkərin qanda çox olması ilə bağlı ola bilər. Ona görə də ikinci məqam şəkəri daim stabil saxlamaq lazımdır. Çünki bu tip xəstələr risk qrupuna daxildir və eşitmə cihazı taxmadığı müddətcə normal insanlara nisbətən ağırlaşma daha sürətli gedir. Yəni götürək ki, yaşla bağlı presbiakuzi dediyimiz, yəni yaşla bağlı olan eşitmə itkisi 55-60 yaşlarda 30-40%, 50% eşitməyə səbəb olursa, yaşla bağlı eşitmə itkisindən danışırıq. Şəkərli diabetli xəstələrdə bu həm yaşda biraz cavanlaşır. Yəni 40-45 yaşda müşahidə olunur. Həm də presbiakuzi yaşayan, yaşla bağlı eşitmə zəifliyi yaşayan pasientlərdən bir qədər daha çox, yəni 30-40-50% deyil, 60-70%-ə yaxın eşitmə itkisinə gətirib çıxara bilər. Damarların zədələnməsinə, kəskin şəkildə sıradan çıxmasına səbəb ola bilər. Ona görə də bu tip pasientlər mütləq şəkildə, əgər sözləri təkrarladırlarsa, qarşı tərəfə 2 dəfə, 3 dəfədən artıq sözlərin təkrarlatmasını istəyirlərsə, elə olan halda həm özləri bezir, həm ona sual verənləri bezdirirlərsə, televizora yüksək səslə bir ətrafdakiləri bezdirici dərəcədə yüksək səslə qulaq asırlarsa, bu da artıq eşitmə zəifliyinin göstəricisi ola bilər və gələn səsləri eşidir və anlamır. İki otaq o birisi tərəfdən qapı döyülür, eşitmir. 2 dəfədən, 3 dəfədən sonra eşidir. Zəng gəlir telefona, eşitmir. İki otaq o birisi tərəfdən suyun səsi açıq qalıbsa, su açıq qalıbsa, onun səsini eşitmirsə, küləyin səsini eşitmirsə, bu ən çox da şəkərli diabet xəstəsisinizsə siqnaldır artıq ki, eşitməmizi yoxladaq və vaxtında, zamanında üstünə düşək. Ona görə də yenə vurğulayıram, altından xətt çəkərəkdən deyirəm ki, şəkərli diabet xəstəliyiniz varsa, ildə ən azından bir dəfə eşitmə müayinəsindən keçək. Eşitmə zəifliyimiz varsa, vaxt itirmədən eşitmə cihazı ilə təmin olunaq və şəkərimizi normada saxlayaq. Çünki eşitmə itkisi bəzən və çox hallarda geri dönülməz fəsadlara yol aça bilər. Yəni şəkəri nəzarətdə saxlamazsınız, şəkəri qalxar, yüksək şəkər, qanda yüksək şəkər birdən-birə çox yüksək faizdə eşitmənizi zədələyə bilər. Ona görə də mərkəzlərimizə yaxınlaşaraq həm Əhmədli filialımıza, həm Gəncədəki referans eşitmə mərkəzimizə, həm də Lor Hospitalda yerləşən referans eşitmə mərkəzi yaxınlaşaraqdan həm sizdə olan suallarla bağlı cavab tapa bilərsiniz. Eşitmə cihazı lap almaq istəmirsinizsə, ən azından taxıb eşitmə cihazınızı qulağınıza test eləyə bilərik. Ən azından bir fikir formalaşar ki, taxdığım eşitmə cihazı necə olacaq, taxsam necə eşidəcək. Təbii ki, biz pasientlərə həmişə deyirik, yəni bu ilkin mərhələsidir. Adaptasiyadan sonra daha gözəl nəticə əldə edəcəksiniz, gələn səslərin ayırd edilməsi daha gözəl olacaq. Amma ən azından bir fikrin formalaşması üçün mərkəzlər
müəllimlərimizə yaxınlaşa bilərsiniz. Yuxarıda paylaşacağım link sayəsində siz həm bizim sosial şəbəkələrdə izləyə bilərsiniz, həm telefon nömrələrimizə, həm də WhatsApp-da suallar ünvanlaya bilərsiniz ki, dərhal suallarınızı cavablandırmağa hazırıq. Sizinlə mən idim, eşitmə cihazları üzrə mütəxəssis Samir Bağırlı. Gələn videolarda görüşənədək.